Salam millət, hər vaxtınız xeyir olsun. Necəsiz? Avtomobilləriniz necədir? Ümid edirəm yaxşısınız, avtomobilləriniz də yaxşıdır. Burada parkinqdə dayanmışdım. Dedim elə siz üçün ən vacib mövzulardan biri olan avtoneytraldan danışım. Videonun adından göründüyü kimi bəzilərinizin bilmədiyi bir sistemdir. Bir belə deyək, proqram təminatıdır. Hansı ki sizin avtomobilinizə yerləşdirilib. Bu proqram təminatı sizin avtomobilinizdə həm də mexaniki iş görür. Yəni avtomobilin avtomat sürət qutusunu hər hansı bir rejimə keçirir. Bəs bu rejim nədir? Bu necə işləyir və bunu nə ilə yeyirlər? Deməli, kişilər, bildiyiniz kimi avtomobil istehsalçıları müəyyən müddət keçdikcə bir-biri ilə sıx əlaqədə olurlar və belə hesab eləyirlər ki, biznes bir yerdə güclüdür. Ona görə bizneslərin inkişafı üçün və sizin cibinizdən lazım olan məbləği, lazım olan vaxtı qopartmaqdan ötürü müəyyən, belə deyək də, dırnaq arası hilələrə əl atırlar. Və bu hilələrdən biri də avtomobilin ekologiya mövzusuna uyğunlaşdırılıb, müəyyən dəyişikliklər, müəyyən modifikasiyalar nəticəsində resursun azaldılmasıdır. Ona görə də hal-hazırda mən bu mövzulardan biri olan avtoneytraldan danışacağım. Avtoneytral avtomobilə nəyə görə quraşdırılır və avtoneytraldan necə istifadə edir avtomobil? Deməli, əvvəlcədən deyim ki, bu avtomobillərin hamısında yoxdur. Avtomat sürət qutusu, səhv eləmirəmsə, 5 plus olanlardadır, 5 və üstü olanlardadır. Amma Astra H-da, yəni bu var, Astra H-ın 4 plusu da var. Ona görə mən belə hesab edirəm ki, mövzu hamı üçündür. Yəni gəlin tapmaca tapmayaq, o avtomobildə var, bu avtomobildə yoxdur. Elə mən danışıram, hamı özü üçün biraz nəticə çıxartsın. Deməli, avtoneytral nədir? Bildiyiniz kimi, avtomobilin avtomat sürət qutusunun içində xüsusi friksiyonlar var. Hansı ki, bu friksiyon paketləri birləşdikdə avtomobilin sürət qutusu müəyyən bir sürət dövrünü seçir, sürət ötürməsini seçir və bu sürət ötürməsində ya hərəkətini davam etdirir, ya da siz avtomobili hər hansı bir duracaqda tormoz pedalı vasitəsilə saxlayırsınız. Əsasən, saxladığınız anda bu birinci sürət ötürməsi olur. Belə hesab eləyək ki, bu 8 pilləli ZTF-lərdən biridir. Yəni, fərqi yoxdur. Mən elə hesab edirəm, belə bir nümunə gətirmək istəyirəm. Burada avtoneytral necə işləyir? Deməli, avtoneytral avtomobili hər hansı bir duracaqda neytral vəziyyətinə gətirməkdən ötürüdür. Siz istədiniz, istəmədiniz, göstərici drive-da dursa belə, avtomobil neytral vəziyyətində olur. Yəni, siz gəldiniz, svetoforda dayandınız, avtomobilinizi saxlamışsınız drive-da. Yəni, siz avtomobilin sürət qutusunu neytral vəziyyətə gətirməmişsiniz, amma sizin avtomobiliniz özü-özünü neytral vəziyyətə gətirir. Məsələn, 8 pilləli sürət qutusunda bu necə yerinə yetirilir? Məlum məsələdir ki, 8 pilləli sürət qutusunda avtomobilin sürət qutusunun içində 8 ədəd friksiyon paketi yoxdur. Nəyə görə? İstehsalçı avtomobilin həm yüngülləşməsi, həm də sürət qutusunun balaca olmasından ötürü ora bacardığı dəyişikliyi eləyir ki, bu sürət qutusu balaca olsun. Amma pillələrin sayını artırmaq lazım idi. Pillələrin sayını artırmaqdan ötürü nə etmək lazımdır? Ora çoxlu, belə deyək də, müəyyən proqram təminatı yükləmək lazımdır. Bu proqram təminatı necə işləyir? Deməli, siz avtomobili dayandırdıqda, gəlirsiniz, dayanırsınız. Belə hesab eləyək ki, orada friksiyon paketləri A, B, C, D, E kimi işarələnib. Və siz avtomobili tormoz pedalını sıxmaq vasitəsilə drive vəziyyətində svetoforda saxlayanda, nə bilim, tıxacda dayananda orada A, B, C friksiyon paketləri birindən birləşik olur və bu birinci sürət qutusunu, yəni birinci sürət ötürməsini əmələ gətirir. Tutalım ki, siz hərəkətə başlayırsınız, o ikinci sürət qutusuna keçməlidir, sürət ötürməsinə keçməlidir. Onda belə olur, A birləşik olur, B birləşik olur, C ayrılır, Y birləşik olur. Yəni, bildiyiniz kimi, yəni müəyyən alqoritmlərindən işləyir. Bunun avtoneytrala nə dəxli var? İndi izah edəcəm. Siz gəldiniz, svetoforda dayandınız. Avtomobil, məsələn, A, B, C friksiyon paketlərini bir-birinə birləşdirib, o B friksiyon paketinə ayırır. Bəli, avtomobil B friksiyon paketini ayırır və avtomobiliniz neytral vəziyyətə gəlir. O da tam ayırmır, ha. Friksiyon paketi bir-birinə sürtülmüş vəziyyətdə qalır. Yəni, fırlanır, amma bir-birinə sürtülür.
Mən yenə də elə fikirləşirəm ki, bu xüsusi fikirləşilmiş və resursu azaldılmağa yönəldilmiş bir şeydir. Amma hansı istehsalçıdan məktub vasitəsilə və yaxud da ki, e-mail vasitəsilə soruşsanız, bu ekologiyanın qorunmasına yönəlmiş olan bir şeydir. Ekologiyanın və avtomobilin ekoloji təmiz olmasından ötürü həyata keçirilən bir şeydir. Güya ki, avtomobil drive rejimində dayanır. Güya yox, elə elədir. Yəni, avtomobil drive rejimində durduqda, avtomobilin turbinli çarxlarında, yəni avtomat sürət qutusunun turbinli çarxlarında nasos olan hissə fırlanır. Amma mühərik olan hissə, mühərikin keçirdiyi turbin hissəsi belə deyə də fırlanmır. Ona görə də yağın qızması prosesi baş verir. Yağın qızması prosesi nəticəsində də belə deyək, istilik enerjisi, onun kinetik enerjisi istilik enerjisinə çevrilir və bizim ekologiyaya nə edir? Ziyan vurur. Yəni bu istehsalçının fikridir. Ona görə də biz onu eləməliyik, neytral vəziyyətə keçirtməliyik. Bir friksiyon paketinə ayırdıqda, məsələn 8 pilləli yenə deyirəm, sürət qutusuna bir friksiyon paketinə ayıranda avtomobil keçir neytral vəziyyətə. Bir nüansı sizə qeyd edeyim. Siz avtomobilinizin belə deyə də duracaqda dayanmasından sonra hərəkətə başlamaq istəyirsinizsə, məsələn drive rejimində dayanmışsınız, ayağınız tormoz pedalındadır. Siz hərəkətə başlamaq istəyəndə dərhal ayağınızı tormoz pedalından çəkib qaza basmayın. Yəni bu nəzərə alınmayıb. Çünki avtomobilin neytraldan drive-a keçməsindən ötürü müəyyən milli saniyələr lazımdır orada. Hansı ki, avtomobilin belə deyək də ötürməsinin yenidən birləşməsinə yönəlmiş saniyələrdir. Siz ayağınızı tormoz pedalından çəkib qazı basan kimi, yəni ani hərəkət edən kimi avtomobilin sürət qutusunda belə deyək, mexaniki proseslərin yerinə yetirilməsində vaxt qalmır. Ona görə də siz arada bir belə bir təkan hiss eləyə bilərsiniz. Yəni belə tık belə bir hər götürüləndə belə bir şey hiss eləyə bilərsiniz. Yenə də deyirəm, avtoneytral, yenə də deyirəm, bu, nə bilim, istehsalçının bir, hansısa bir müəssisənin, hansısa bir mütəxəssisin beynində olan fikirdir ki, yeridilib bu avtomobilin avtomat sürət qutusuna. Buna qarşı siz heç bir tədbir görə bilir. Düzdür, proqram təminatı ilə ayrılırlar. Bir dənə də məsələ var. Bunu necə ayırmaq olur? Deməli, sport rejimində avtoneytral işləmir. Kimdəsə sport düyməsi varsa, indi mənim avtomobilimdə yoxdur. Məsələn, Opellərin çoxunda var, Mercedeslərin çoxunda var. Sport düyməsi varsa, sport düyməsini basanda avtoneytral işə düşmür. Yəni, gəlirsiniz, dayansaz belə avtoneytral işə düşmür. Bir, ikincisi də ki, manualda avtoneytral işləmir. Yəni, siz görsəz ki, avtomobiliniz tıxacda hərəkət edir və yaxud siz hər hansı bir yerdə duracaqda dayanırsınız. Düzdür, indi hər svetoforda eləmək olmur, amma avtomobili manual rejimə keçirmək olar. Yəni, buradan keçirib biri ata bilərsiniz. Biri atanda artıq avtoneytral sönür, ona görə də friksiyon paketi ayrılmır. Yəni, iki halda friksiyon paketi ayrılmır. Sport rejimdə, bir də ki, manualda. Qalan, belə deyək də, normal sürüş tərzində, drive rejimində avtoneytral öz işini bildirir. Ona görə də avtomobilinizdə arada bir belə bir svetoforda dayananda taxometrin oynaması kimi müşahidə edə bilərsiniz bunu. Yəni, svetoforda dayanırsınız, bir də görürsünüz ki, maşın belə bir, bir boşluğa düşdü, belə, belə bir şey eləyir, üzr istəyirəm səsimə görə. Yəni, o avtoneytrala keçirdir. Bir 5 saniyədən sonra da ola bilər, dayanan kimi ani də ola bilər, indi o təminatından asılıdır. Başqa heç cür buna ayırmaq olmur, yəni mən hələ ayıran adam tanımıram, ümumiyyətlə görməmişəm ki, kimsə bunu ayırsın. İstədim bu mövzu bu arasında da xəbəriniz olsun, yəni belə şeylər hiss eləsəniz avtomobilinizdə, narahat olmayın, yolda qalmayın kişilər.